Müğənni Aysun İsmailovanın növbəti dəfə həyat yoldaşı Eşqin Cəlilovdan ayrıldığı iddia olunub. Yayılan söz-söhbətə Cəlilov münasibət bildirib. O ayrılmaqları ilə bağlı paylaşımı Instagram hekayəsində yerləşdirərək siz dincəlmirsiz şərhini yazıb. Klarnet ifaçısı Hüseyin Məhəmmədoğlu ilk dəfə xəstəliyi barədə danışıb. Sənətçi Magazin Plus açıqlamasında şəkərli diabetdən əziyyət çəkdiyini bildirib. 100 kilogramdan 83-ə düşmüşəm, 17 kilogram çəki itirdim. Hazırda isə nəzarət edirəm. Məndə şəkərli diabet aşkarlandı. Ona görə məcbur oldum ki, arıqlayım.